بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين. Şükürler olsun Allah'ın nurani dergahına ki bugün ben Azerbaycan halkına tebrik için müracaat ederim. Azerbaycan halkına arz ederim. Hemişe gözleriniz aydın olsun. Hemişe yürekleriniz şad olsun. Ve hemişe kalbleriniz nurani olsun. Ve ben samimi kalbiden sizi tebrik ederim. Ve Allah'tan izzet ve azamet bütün İslam dünyasına, hususiyle Azerbaycan halkına Allah'tan dileyirəm ve məsələt edirəm. Mən təxminən 30 ildir ki, siz xalqla bir yerdə namaz qılmışıq, mübarək Ramazan aylarında oruç tutmuşuq və məsum imamlarımızın, əhl-i beytin vəfatların, viladətlərin qeyd etmişik. Müqəddəs məkanlarda və müqəddəs zamanlarda, xüsusilə Aşura və Qədr gecələrində biz dualar etmişik. Həm Qarabağ torpağının azad olmağına, Azərbaycanın işğal olunmuş torpaqlarının azad olmağına və həm də Fələstin torpağının azad olmağına və Quds məscidinin azad olmağına biz dualar etmişik. Bu günləri Allah'a şükür olsun ki, Allah bugün bu qələbəni bizə göstərdi. Azərbaycanın iradəsi, Allah'ın nüsrəti bu qələbəni və bu piruzluğu bizə göstərdi ki, gördük, dualarımız qəbul olub və Azərbaycan torpağı işğalatda olan, erməninin işğalının altında olan torpaqların azad olmağın Allah bizə nəsib edir. Ona görə də mən Azərbaycan xalqını təbrik edirəm, Azərbaycan ordusunu təbrik edirəm və şəhidlərin əzəmətli ruhlarının bərabərində təzim edirəm, baş əyirəm və onlara Allahdan rəhmət və məğfirət diləyirəm və onların, şəhidlərin, ailələrinin bərabərində mən təslim oluram və onlara Allahdan səbr istirəm və Allahdan onlara məğfirət istirəm və Allahdan istirəm əcr onlara kəramət etsin. Yaralıların yaralarının sağalmasına, şəfasına Allahdan şəfa istirəm. Ay şəhidlər, ruhlarınızın şadlığı və ay şəhidlərin ailələri, ürəklərinizin aramlığı və ay yaralılar, sizin yaralarınızın şəfası bugün o bayraqdır ki, Şuşada dalğalanır. Bugün Azərbaycan bayrağıdır ki, Qarabağın qəlbində dalğalanır və bugün Peyğəmbərimizin və Əmirul Müminin əleyhissalatu və səlamin mübarək adıdır ki, azanlarda və oranın məscidlərinin minarələrində qulaqlara gəlir və quraqları doldurur. Ay şəhidlər, arzu edərdim ki, kaş mən sizinlə bir yerdə o gözəl mənzəriyə ərşidən baxardım və ləzzət aparardım. Ona görə də mən bir daha Azərbaycan xalqını təbrik edirəm və Allahdan istəyirəm, inşallah bizim o birisi dualarımızda Allahın dərgahında qəbul olsun,
Fələstin torpağı və Quds məscidi İsrailin işğalından azad olsun, necə Allah Azərbaycan xalqına qismət edir ki, Şuşa məscidində ermənilər hörmətsizlik etdiyi məscidlərdə Allah namaz qılmağı, ibadət etməyi və o məscidləri abad etməyi Allah bu xalqa nəsib edir, inşallah. İslam ümmətinə Allah nəsib etsin, Qudüs məscidində namaz qılsınlar və Fələstin torpağı azad olsun və İsrail məhv olsun, nabud olsun və İsrailsiz yaşamağı Allah İslam ümmətinə göstərsin. Allah İslam ümmətinə və Azərbaycan xalqinə inşallah izzət və əzəmət kəramət etsin və bizi də bu izzət və əzəmətdən bəhrəmənd etsin inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.